Ermənistanın Armavir vilayətinin sakinləri suvarma məsələsinin həlli tələbi ilə Armavir-Yerevan avtomobil yolunu bağlayıblar. Bu barədə Sputnik Armeniya məlumat yayıb. Aksiya iştirakçıları bildiriblər ki, bir neçə gündür əkin torpaqlarını suvarmaq üçün su yoxdur. Bizim problemlə heç kim maraqlanmır. Aksiya iştirakçıları qeyd ediblər. Fermerlər Armavir vilayətinin qubernatoru ilə görüş tələb ediblər. Hadisə yerinə cəlb edilən polis əməkdaşları yolu açmağa çalışıb. Aksiya iştirakçıları ilə polis arasında toqquşmalar baş verib. Thank you.
Ich habe die Gamba-Stadt. Ich habe die Gamba-Stadt.